Ağcabədi rayonunda məcburi köçkünlərə mənzillərin verilməsi prosesi zamanı qarşıdurma yaranıb. Qafqaz İnfonun verdiyi xəbərə görə, bir neçə məcburi köçkün onlara verilən mənzillə razılaşmayaraq Laçın rayon icra hakimiyyətinin qarşısına yığışıblar. Bu zaman polisin müdaxiləsi ilə saxlanılanlar olub. İlkin məlumata görə qarşıdurma zamanı 2 nəfər sakin və polis əməkdaşları da xəsarət alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Qafqaz İnfoya bildirilib ki, qeyd edilən hadisə zamanı polis əməkdaşları heç bir xəsarət almayıb. 2 nəfər xuliqanlıq etdiyi üçün Laçın rayon polis şöbəsinə gətirilib. Onlar şöbədə də xuliqanlıq əməllərini davam etdiriblər. Hər iki şəxs başını şöbənin qapısına vuraraq özlərinə xəsarət yetiriblər. Dərhal polis şöbəsində təcili tibbi yardım çağırılıb və həmin şəxslər tibbi yardım edilib. Hazırda onların əməlləri ilə bağlı araşdırma aparılır. Qafqaz İnfo məsələ ilə bağlı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə sorğu göndərib. Sorğuya cavab olaraq bildirilib ki, Ağcabədi rayonunun Taxta Körpə ərazisində yeni salınmış 645 ailə üçün qəsəbədə məcburi köçkünlərin yerləşdirilməsi davam etdirilir. Fevralın 28-də Laçın rayonunun Vağazin kəndindən olan məcburi köçkünlərə evlərin verilməsi zamanı onlardan bir neçə nəfər ictimai qaydaları pozmağa cəhd göstərib. Bu cəhdin qarşısı polis əməkdaşları tərəfindən alınıb, qayda pozucuları Laçın rayon polis şöbəsinə aparılıb. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Repatriasiya Departamentinin direktoru Natiq Hüseynov və Laçın rayon icra hakimiyyətinin başçısı Aqil Nəzərli münaqişəni aradan qaldırmaq üçün yerindəcə məcburi köçkünlərlə görüşüblər. Məlum olub ki, yaşayış sahələrinin bölgüsü zamanı Vağazin kəndindən məcburi köçkün Yusif İsmailova və onun ailəli olan oğlu Rəhimə ayrılıqda 2 otaqlı ev verilməsi nəzərdə tutulub. Lakin ata ümumilikdə 5 nəfərdən ibarət olan 2 ailəyə birlikdə yaşamaq üçün 3 otaqlı mənzil ayrılmasını xahiş edib. Komissiya atanın xahişini nəzərə alaraq müvafiq qərar qəbul edib. Bu qərarı etirazla qarşılayan Rəhim İsmailov ictimai asayişi pozmağa çalışıb. Komissiya ata ilə oğul arasında yaranan fikir ayrılığını nəzərə alaraq əvvəlki kimi onların hər birinin ailəsinə 2 otaqlı ev verilməsini qərarlaşdırıb. Vağazin kəndindən olan digər məcburi köçkünlər Zöhraf və Babək Mürsəlovların yeni yaşayış sahələri ilə təmin edilməsi məsələsinə də təkrarən baxılıb və onların hər ikisinə ailə tərkiblərinə uyğun olaraq evlər verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri polis polkovniki Ehsan Zahidov Qafqaz İnfoya açıqlamasında bildirib ki, həmin hadisə zamanı saxlanılan olmayıb. Orada toplaşanlar içərisində 2 nəfər çılğınlıq edib. Onlar profilaktik söhbət aparılması üçün şöbəyə gətiriblər. Orada da çılğınlıqlarını davam etdiriblər. Bu zaman şöbənin qapısına başlarını çırpıblar və qapının şüşəsinin qırılması nəticəsində onlar xəsarət alıblar. Dərhal polis şöbəsinə çağırılan təcili tibbi yardım briqadası tərəfindən həmin şəxslərə tibbi yardım göstərilib. Daha sonra onlar sərbəst buraxılıblar.